Axşamınız xeyir, iyulun 23-ünə cinayət işində xəbər vaxtıdır. Paytaxtın Binəqədi rayonunda xalq artisti Ağadadaş Ağayevin iştirakı ilə baş verən insidentlə əlaqədar araşdırma aparılır. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin yaydığı məlumatda bildirilir. Məlumata görə, fakta görə cinayət məcəlləsinin xulqanlıq maddəsi ilə cinayət işi başlanılıb. Münaqişə tərəfləri Cəlilov və Ağadadaş Ağayev cinayət məsuliyyətinə cəlb edilib. Cinayət üzrə istintaq hərəkət davam etdirilir deyə Daxili İşlər Nazirliyinin məlumatında qeyd olunub. Qeyd edək ki, iyulun 22-sində Bakı şəhər sakini olan Cəlilov ərizə ilə polisə müraciət edərək həmin gün saat 7 radələrində gözətçi işlədiyi özəl tibb müəssisələrindən birində olan zaman paytaxt sakini Ağayevin xulqanlıq zəmində onu söyərək təhqir etdiyini, əlindəki balta ilə onu hədələdiyini bildirib. Cəlilov daha sonra izahatında Ağayevin baltanı ona tərəf atan zaman orada çalışan Taşayevanın ayaq nahiyəsinə dəydiyini və xəsarət yetirdiyini də qeyd edib. Ağadadaş Ağayevlə bağlı baş verən insidentin bəzi təfərrüatları məlum olub. Hadisə Binəqədi rayonu ərazisində xalq artisti Ağadadaş Ağayevin yaşadığı binanın həyətində özəl klinika ilə üzbəüz yerləşən ərazidə baş verib. Xəstəlikdən əziyyət çəkən xalq artistinin halı pisləşdiyi üçün klinikadan yardım istəyib. Evinin eyvanından çıxan Ağadadaş Ağayev xəstəxananın personalına müraciətlə vəziyyətinin pisləşdiyini, təcili həkim yardımına ehtiyacı olduğunu deyib. Mühafizəçi isə onu klinikaya dəvət edib. Bu zaman Ağayev əlində olan baltanı mühafizəçiyə tullayıb. Balta yerə düşəndən sonra orada işləyən xadimənin ayağına dəyib. Məlumata görə günə ərzində xalq artisti ifadəsi alınması üçün polis orqanına dəvət olunub. Qeyd edək ki, Ağayev uzun müddətdir ki, onkoloji xəstəlikdən əziyyət çəkir. Faktla bağlı Binəqədi rayon polis idarəsində araşdırmalar davam etdirilir. Ötən gün Bakının Suraxanı rayonunda az yaşlını girov götürən və daha sonra polis tərəfindən zərərsizləşdirilən şəxslə bağlı bəzi təfərrüatlar məlum olub. Hadisə Höfsan qəsəbəsində 76 nömrəli məktəbin yaxınlığında yerləşən binada qeyd alınıb. Əvvəllər məhkum olunan Xosrov Əhmədov öz az yaşlı övladının boğazına bıçaq dirəyərək onu öldürəcəyini bildirib. Hadisə yerinə gələn polis əməkdaşları Xosrov Əhmədovu bu əməlindən yayındırmağa çalışıb. Dəfələrlə polisin qanun tələblərinə və xəbərdarlıqlarına baxmayaraq Əhmədov öz azyaşlı övladını öldürəcəyini bildirib. Polis əməkdaşları azyaşlının həyatını xilas etmək üçün Xosrov Əhmədovu zərərsizləşdirib. Xosrov Əhmədovun əvvəllər peşəkar idmançı olduğu bildirilib. O ağırlıq qaldırma üzrə Azərbaycan çempionu olub, bir sıra beynəlxalq yarışlarda iştirak edib. O, Beton Xosrov ləqəbi ilə tanınıb, sosial şəbəkələrdə video görüntüləri mövcuddur. Əhmədovun bir müddət əvvəl psixoloji problemləri olan əmisinin evini əlindən alaraq onu küçəyə atdığı da deyilir. Bakının Xəzər rayonunda ata iki oğlunu bıçaqlayaraq onlardan birini öldürüb. Hadisə Binə qəsəbəsində qeydə alınıb. 1974-cü il təvəllüdlü Eyyubov Rıza əvvəlcə oğlu 2014-cü il təvəllüdlü Əli Eyyubova çoxsaylı bıçaq xəsarəti yetirib. Ata daha sonra 4 yaşlı oğlu Teymur Eyyubova çoxsaylı bıçaq zərbəsi vurub. 10 yaşlı Əli hadisə yerində ölüb. Ata bunu gördükdən sonra özünü bıçaqlayaraq öldürüb. 4 yaşlı Teymur Eyyubov Savunçu tibb mərkəzinə çatdırılıb. Həkimlər onu cərrahiyyə əməliyyatı edib, vəziyyəti orta ağır kimi qiymətləndirilir. Məsələ ilə bağlı Xəzər rayon prokurorluğunda əməkdaşları araşdırma aparılır. Faktla bağlı Cinayət Məcəlləsinin 120.2.4, 120.2.9, 29.120.2.4, 29.120.9 xüsusi amansızlıqla evə və köməksiz vəziyyətdə qəsdən adam öldürmə və öldürməyə cəhd və digər maddələri ilə cinayət işi başlanılaraq istintaq aparılır.
Sumqayıtda 14 gün əvvəl yıxılan 75 yaşlı kişi xəstəxanada ölüb. Sumqayıt şəhər sakini 1949-cu il təvəllüdlü Kamal Aslanoğlu Həsənov 14 gün öncə 10-cu mikrorayondan yıxılıb. O, Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasına çatdırılıb. Aparılan müayinə və müalicələrə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır. Cəlilabadda yanğın hadisəsi olub. Hadisə Cəlilabad rayonunun Komanlı kəndi ərazisində qeydə alınıb. Kənd sakinlərinə məxsus 2 tövlə, içərisində 8 baş iri buynuzlu heyvan və 550 bağlama otla birlikdə yanıb. Bu barədə polisə məlumat verilib. Həmçinin yardımcı tikililər qəsədə yandırmaqda şübhəli bilinən zərər çəkmişlərin qohumu Qabil Nəzərov polis əməkdaşları tərəfindən saxlanılıb. İlkin araşdırma zamanı həmin şəxsin qonşuluqda yaşayan əmisi və bibisinə məxsus tövləni yandırmaqda maqla onlara ümumilikdə 16 min manata yaxın ziyan vurduğu məlum olub. Faktla bağlı cinayət işi başlanılıb, araşdırmalar aparılır. Bakının Xəzər rayonunda 1973-cü il təvəllüdlü Nadir Aləm münaqişə zəminində yaranan mübahisə zamanı həyat yoldaşı Nərminə xəsarət yetirib. Hadisəni törədən Nadirin barəsində Cinayət Məcəlləsinin 128 qəsdən sağlamlığa zərər vurma maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Nadir ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, zərər çəkmiş Nərmin onun arvadıdır. Bircə nikahımızdan 7 övladımız var. Nərminin icazə almadan mağazaya getməsi səbəbindən aramızda bir neçə dəfə münaqişə oldu. Hadisə günü saat 13 radələrində işdən evə gələn zaman Nərmin evdə olmadı. Bir müddət sonra evə gəldi. Bu zaman aramızda mübahisə yarandı. Nərmini rezin boru ilə vurdum deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. İş üzrə zərər çəkmiş Nərminin sözlərinə görə evdə olmaması səbəbindən əri Nadir mübahisə yaradıb və onu rezin boru ilə vuraraq xəsarət yetirib. Bu zaman oğlum bizi ayırdı, təqsirlən şəxslə barışmamışam, ondan şikayətçiyəm deyə zərər çəkmiş şəxs ifadəsində göstərib. Bu cinayət işinə Xəzər rayon məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Nadir 9 ay müddətinə azadlığın məhdudlaşdırılması cəzasına məhkum edilib. Təqsirləndirilən şəxsin yaşadığı evi axşam saat 23:00-dan səhər saat 07:00-a qədər tərk etməmək, elektron nəzarət vasitəsini gözləmək və həmin vasitənin işlək vəziyyətdə saxlanılması üçün ona xidmət etmək, Bakı şəhəri ərazisini tərk etməmək, məhkəmə qərarı olmadan yaşayış yerini dəyişdirməmək, cəzanın icrasına nəzarət edən orqanı iş və ya təhsil yerinin dəyişdirilməsi barədə əvvəlcədən məlumatlandırmaq vəzifələrinin yerinə yetirilməsi tapşırılıb. Təqsirlənən şəxsin üzərinə kütləvi tədbirlərdə iştirak etməmək vəzifəsi qoyulub. Hökmün icrasına nəzarət təqsirlənən şəxsin yaşayış yeri üzrə Bakı şəhər Probasiya idarəsinə həvalə edilib.